təqdim elə. Mən Məmmədova Nuray Sahil qızı. Çox gözəl. Məmmədova Nuray Sahil qızı. Demək, Gəncə şəhər neçə nömrəli məktəbin şagirdisən? Bir nömrəli tam orta məktəbin. Gəncə şəhər bir sayı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi. Bir çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşdu. Məktəbinizdə olduğu müddətdə qəzetimiz tərəfindən, jurnalımız tərəfindən sizin kimi şagirdlərin adları, məzunların adları götürülmüşdü. Çox şad olduq, sizin adınızı bizim qəzetimizin xüsusi buraxılış olan çağdaş təhsil jurnalında vermişdik və uğurların bol olsun, maliyyətlərin bol olsun. Amma biz sizi tanıyırıq, siz tanıdığınız üçün də sizin haqqınızda məqalələr vermişik, 2 dəfə sizin adınızı jurnalımıza vermişik və indi həm jurnalımız tərəfindən sizin adınızı fəxrəmə getmişik. O cümlədən sizin haqqınızda gözəl çəkiliş edib, veriliş hazırlayıb. Bütün çağdaş təhsil həm YouTube kanalında, həm də təhsil yenilikləri nöqtə az saatində işıqlandıracaq. Uğurların bol olsun, bundan da yüksək adlara layiq görüləsən. Amma istəyirəm daha geniş şəkildə danışaq gözəl olan Nuray balamız. Nuray bala bildik ki, bu illərin orta məktəbi qutardın, çox gözəl maliyyətlərdən qutardın və ali məktəbə iş verdin. Sən qrupə iş verdin? Üçüncü qrupa. Gələcəkdə yəni hansı sənətə bu işin sahib olmaq istəyirsən? Gələcəkdə inşallah jurnalistikam və dizaynerə fikirləşirəm. İnşallah. Arzu edir ki, jurnalist qrafa tutusuna qəbul olasan. İnşallah. Gəlib bizlə çiyin-çiyinə, inşallah jurnalist olasan, Azərbaycanın da qanunları qoruyasan. Və jurnalist deyəndə birinci bizim gözümüzün qarşısında Çingiz Mustafayevdir, Ali Mustafayevdir, Gültəkin Əsgərova, Salahın Əsgərova kimi jurnalistlərimiz anlanırlar. Qəndra Paşayev kimi jurnalistlərimiz anlanırlar. Mənim adım da Vüsal Kəlbəzərin 17 kitab müəllifi Qızıl Qələm Mükafatı bir gün əmrisinin qonağınızam və sizinlə gözəl müsahibə aparıb sizi Azərbaycanımıza tanıtacaq. Qoçaq balamız, bax sizin yaxşı belə şagird olmanızda səbəbkar hansı müəllimlərinizdir? Sinif rəhbərim, öncəliklə rəsim müəlliməm Gülasər müəllimə, Ruslan müəllim, bir də Nigar müəllimə çox sağ olsunlar, kömək elədilər. Sonra da sinif rəhbərim Esmur Qaraxanova, bir də bir məktəbimizin direktoru Mətənət Qarayeva mənə kömək elədilər, hər müsabiqədə ora yönləndirdilər mənə. Çox gözəl. Dərsdən əlavə rəsimlə də məşğulsan, düzdürmü? Rəsimdə hansı yerlər tutmuşsan? Üçüncü yer tutmuşdum, ikinci sinifdə. Sonra da bilirik, fəxtəbanlarına baxırıq. Vaxtlıq dəfələrlə müxtəlif yerlər tutmuşsan. Yəqin ki, Gəncə şəhər üzrə, Respublika üzrə yerlər tutmuşsan, düzdürmü? İnşallah, uğurlar bol olsun, inşallah o gün olsun ki, yenə də Qarabağımızın yeni mənzərəsini çəkərsiniz. Kəlbəcərimizin, Laçınımızın, Şuşamızın gözəl mənzərələrini çəkərsiniz, işıqlandırarsınız. Bax, biz bilirik, sizin məktəbinizdə müəllimləriniz sizə yüksək səviyyədə həm təhsil tədris edirlər, həm də o cümlədə elmi sirlərini öyrədirlər, o cümlədə vətəndaşlıq, vətənpərvərlik hisslərini sizə öyrədirlər. Amma bunlardan əvvəl sizin yaxşı vətəndaş kimi yetişməyinizdə səbəbkar birinci sizin valideynlərinizdir. Atadır, anadır, nənədir, babadır, istəyirəm onlar haqqında danışaq. Ananın adı nədir, atanın adı nədir? Ananın adı Məmmədova Fərqaynəm. Hansı sahədə çalışır? Evdar qadımda çalışır. Atan? Atam Məmmədov Sahil, sahib oğlu, o da firmada işləyir. Çox gözəl. Mən nənə babalar sənin bu yaxşı oxumağında, gözəl rəsim çəkməyində, yaxşı uğurlu şagird olmağında fəaliyyətlər var mı onlar? Ha, onlar da həmişə arxada olurlar, sağ olsunlar, həmişə yanında olurlar. Bax, indi bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə, nənəyə, babaya, atıya, valideynlərinə nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə olad olmağına söz verirsən? Gələcəkdə inşallah fəal bir səhv Şagir, tələbə və o cümlədən də övlad olmağınıza söz verirsiniz. İnşallah, maliyyətlərin çox olsun, bunu da yüksək adara layiq görürsünüz. Təşəkkür olsun. Həyatda hər bir babanın, nənənin ən böyük arzusu nəvələrini, gözəl günlərini görməkdir, təbrik edirik. O gün olsun ki, ən yüksək adara layiq görürsünlər. Və biz bilirik ki, Nuray balamızın yaxşı şagir, tələb olmasında sizin də əməyiniz çoxdur. Mən istəyərim, bir baba kimi özü təqdim edəsiniz. Və sonra özürə sözlərini deyəsiniz. Mən Qurbanov Dilgən Mələkbəroğlu, Gəncə şəhərində sakiniyəm. Nuray bala bu əmlərdəndir. Allah onun günü-günü Hindistan qabul olsun, təbrikinə yığışaq. İnşallah. Və həmişə sizin başınızı uz eləsən. Təkcə sizin deyil, həm də Gəncə şəhərimizin, o cümlədən Azərbaycanımızın başını uz eləsin. İnşallah uğurlar bol olsun, maliyyətləri bol olsun. Olsun. Bundan da yüksək adlara layiq görürsün. Sağ ol. Təşəkkürlər. Gəncə şəhər bir saat tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi və məzun Məmmədov Nuray Sahil qızı bizim redaksiyamız tərəfindən fəxtəbanı təltif olunur. Biz daha təbrik edirik. Uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun.